Kiçik motorikanın inkişafı üçün ev şəraitində hansı üsullardan istifadə edə bilərik? İlk öncə plastilini götürürük. Plastilini sıxmaq, dartmaq və yumrulamaq barmaq gücü və koordinasiyanı artırır. Ən effektiv başlanğıc vasitələrdən biridir. Daha sonra ipə muncuq düzmək. Əl-göz koordinasiyasını artırır. İki əlin birlikdə işləməsi diqqət və səbir bacarığını gücləndirir. Daha başqa bir vasitə isə paltar sancağı oyunlarıdır. Bu zaman uşaq sancağı açıb bağlayan zaman barmaq əzələləri güclənir və gələcəkdə qələm tutmaq və yazıya hazırlıq mərhələsini asanlaşdırır. Daha bir üsulu isə kağız sırmaq və qatlamaqdır ki, bu zaman iki əllə koordinasiyalı hərəkət təmin olunur. Sadə, amma çox effektiv bir üsuldur. Başqa bir üsul isə düymə və fermuar açıb bağlamaqdır ki, bu zaman uşaq funksional həyat bacarığını artırır, bilək və barmaq nəzarətini, eyni zamanda özünə qulluq bacarıqlarını artırmış olur. Unutmayaq ki, kiçik motorika bacarıqları kiçik görünən hərəkətlərdən başlayır, amma uşağın gələcək yazı, özünə qulluq və akademik uğurunun əsasını təşkil edir.